Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Belqorod vilayətində RAF istehsal olunan təmizlənməmiş günəbaxan yağı Əsloboda hücuma məruz qalıb. Bu, təhlükəli məhsulların GOS standart reyestrindən irəli gəlir. Müxtəlif soslar və mayonez də istehsal edən marka büdcə segmentində möhkəm bir yer tutdu və bir çox ruslar və belaruslar arasında məşhurdur. Moderator az xəbər verir ki, GOS standart Rusiya məhsullarının gömrük ittifaqının qida məhsullarının təhlükəsizliyi haqqında yağ və yağ məhsulları üçün texniki reqlamentlər GOS 1129-2013-ə günəbaxan yağı texniki reqlamentinin tələblərinə cavab vermədiyini göstərib. Peroksid sayı qeyri-üzvi çirklərin tərkibini və yağların oksidləşmə dərəcəsini əks etdirən bir göstəricidir. Zəif təmizlənmiş və köhnəlmiş yağda daha çox peroksid var. Peroksidin sayı nə qədər yüksək olarsa, yağ işıqda da bir o qədər uzun müddət saxlanılırdı. Tez-tez olur ki, raf ömrü hələ bitməyib, amma yağ artıq acıdır. Tamamilə mümkündür ki, o keyfiyyətsiz xam maldan, xarab günəbaxan tumlarından hazırlanıb, Roskontrol göstəricinin dəyəri barədə bildirib. Aşkar edilən gömrük ittifaqının qaydalarına uyğunsuzluq fonunda Slobodanın ölkədə satışı sentyabrın 23-dən qadağan edilib. Artıq mağazalara daxil olan lotlar satışdan çıxarılır. Malların idxalı da dayandırılır.